QHT nümayəndələrinin, eyni zamanda könüllülərin etiraz aksiyası keçirilir. Düz 60-cı gündür və səbəb odur ki, Azərbaycan təbii sərvətləri qanunsuz istismar edilirdi. Azərbaycan mütəxəssisləri orada olmalıydı və müəyyən araşdırmalar aparılmalıydı. Amma buna imkan yaradılmayıb hələ ki. Tələbimiz də budur. Azərbaycanlı mütəxəssislər ora getməli və lazım olan araşdırmaları aparmalıdırlar. Buna da sülhməramlıların rəhbərindən, komandanından bir cavab gəlməliydi. Amma 60 gündür ki, sülhməramlıların komandanından heç bir xəbər yoxdur söz gedən məsələyə reaksiya baxımından. İndi görək, ərazidə nə baş verir, bugün nələr yaşanıb. Həmkarımız Rahim Əkrəmoğlu hazırda Xankəndi Laçın yolundadır. Rahim, hər vaxtın xeyir. Bugün tam olaraq aksiyaların 60-cı günüdür. Ətraflı olaraq son sutkada 60-cı gündə baş verənlər barədə sən eşidirik. Bəli, hər vaxtınız xeyir olsun. Rəhman və Vəfa, artıq 60 gündür ki, arxamda gördüyünüz məhz bu gənclər, ekofəallar tarixi missiyanı yerinə yetirirlər. Xankəndi Laçın yolunun Şuşadan keçən hissəsində bəli, 2 aydır ki, artıq ekofəallar mübarizdirlər, qətiyyətlidirlər və tələblərinin yerinə yetirilməsini qəti sürətdə, yəni buna inanırlar. Və qeyd edim ki, bu yoldan humanitar nəqliyyat vasitələrinin keçidi üçün mütləq şərait yaradırlar və onların təhlükəsiz keçidini təmin edirlər. Bugün səhər saatlarında Beynəlxalq Qızıl Xaç Komitəsində məxsus olan 13 erməni və həmçinin Qızıl Xaç Komitəsinin personalı, həmçinin də sürücülər olmaqdan 20 nəfər Ermənistana hərəkət etdi və ardından isə 2 Rusiya sülhməramlarına məxsus nəqliyyat vasitəsi, minik maşını Laçın istiqamətinə hərəkət edib. Ancaq Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus olan 4 nəqliyyat vasitəsinin bu dəfə boş qayıdışını biz müşahidə etdik. Ümumilikdə bu yoldan bu gün üçün keçidlərin sayı 10-dur. Yəni daha çox nəqliyyat vasitəsi bu yoldan bu gün üçün hərəkət etməyib. Yəqin ki, biz də bunu bugünkü hava şəraitindən və yolların hal-hazırki vəziyyəti ilə əlaqələndiririk ki, hal-hazırda çox güman ki, yollarda olan belə deyək, hava ilə əlaqədar yolun buz bağlamasına görə, çünki biz öncəki buraxılışlarımızda da bildirmişdik ki, bizim məsuliyyət zonamıza aid olan ərazilərdə qardan buzdan təmizləmə işləri gedir. Ancaq Rusiya sülhməramlarının məsuliyyət zonasına aid olan ərazilərdə isə Rusiya sülhməramları hər hansı bir yolda texnikaları cəlb edib iş görmürdülər. Ancaq bu günləri əraziyə texnika gəlib, yol müəyyən qədər qardan, buzdan təmizlənib, söhbət Xankəndi Laçın yolundan gedir. Ancaq maşınların sayında məhdudiyyət var. Hal-hazırda operatorumuz Vasif göstərsin, zəhmət olmasa, bir minik maşını, Rusiya sülhməramlarına məxsus olan bu minik maşını, bəli, hal-hazırda onun keçirini biz müşahidə edirik. Bəli, ekofəallar, görürsünüz, yolu açırlar, maşın keçdikdən sonra, yəni tam təhlükəsiz maşın keçdikdən sonra dərhal yenidən öz yerlərini alırlar və yenə də tələblərini çatdırmağa davam edirlər. Və qeyd edim ki, öncəki günlərdə bir daha vurğulayaq ki, biz uzun kolonların keçidini müşahidə edirdik, ancaq bugün bax belə, yəni ardıcı olmayan, yəni tək hallarda maşınların keçidini biz müşahidə edirik. Ancaq bu vaxta kimi tələblərə əsaslı cavab verilməməsi ekofəalları qətiyyətini bir az da artırır. Ancaq dolayısıyla biz onu da deyə bilərik ki, ekofəallar bəs bu yolda mübarizdirlər və artıq belə deyək, onların tələblərinə yerinə yetirilməsinə məcbur olur qarşı tərəf. Bu könüllü olmasa da məcburiyyət qarşısında artıq dolayısıyla onların tələbləri yerinə yetirilmiş sayılır. Və qeyd edək ki, qarşı separatçı rejimin əsas maliyyə resursları ilə bağlı bir maraqlı məqamı qeyd etmək istəyirik ki, onlar məhz Azərbaycanın təbii sərvətlərinin qanunsuz talamaqla, onu cinayətkarcasına belə deyək, bu yollardan daşımaqla özlərinə maliyyə resursları yaradırdılar, onunla formalaşırdılar. Ancaq bu gənclər məhz bu yoldan həmin qanunsuz yükləri, faydalı qazıntı yataqlarımızın talanıb daşınmasına bir mənalı olaraq icazə vermirlər ki, bu da qarşı tərəfin təbii ki, əl qolunu bağlamış olur.
Bu dəqiqədə hava şəraitindən əlaqədar məlumatı da nəzərinizə çatdıraq. Bəli, bu dəqiqədə də hal-hazırda da qar yağır. Qarın hündürlüyü ətrafda təxminən 10 sm-dən artıq çoxdur. Ancaq buna baxmayaraq, bəli, hal-hazırda da eşidirsiniz ki, şuarlarını səsləndirən ekofəallar, yəni tam israrlıdırlar. Yəni havanın şəraiti onları qorxutmur. Təminat da yüksək səviyyədədir. Bəli. Yəni bu dəqiqə olan məlumatlar bunlardır. Çox sağ ol, Rahim. Təşəkkür edirik sənə. Rahim Əkrəmoğlu Xankəndi-Laçın yolundan etiraz aksiyalarından son informasiyaları bizimlə bölüşdü. Mən isə yenidən qayıtmaq